Salam dəyərli izləyicilər. Hər birinizi Aslanbəyli TV kanalında xoş gördük. Videonu diqqətlə və sona qədər izləyin ki, ermənlərin iç üzündən xəbərdar olasınız. Tarix erməni satqınlığı və saxtaçarlığına dair faktlarla zəngindir. Sumqayıt hadisələrini də ermənlər özləri təşkil etmişdilər. Professor Velitskonun kitabında yazıldığı kimi, ermənlər tarixi uyduranlardır özləri üçün saxta qədim tarix, milli qəhrəman, maddi mədəniyyət nümunələri yaratmaqla ustadırlar. 1930-cu illərdə Erməni alimi Kanonyan professor Vəli Xulufludan iki dəfə xahiş edir ki, sizdə Koroğlu dastanlarının bütün variantları və tarixi haqqında geniş məlumat var. Ermənlilər üçün də qəhrəmanlıq rəmzi Koroğlu dastanları yaradılmalıdır. Azərbaycanda hakimiyyət ermənilərdədir. Bu dastanı yaratmaqda kömək elə. Əks təqdirdə sizə xətər yətişər. Erməni qorxaqlığını yaxşı bilən xuluflu açıqca kanonyana deyir ki, tarixçi alim Velitsko kitabında səhifə 67-də yazır. Təmiz qanlı ermənilər dovşandan da qorxurlar. Bundan əlavə şair Puşkin qoca dağlının dilindən deyir. Titrus Tirap, tı armenin Bəla qorxaq xalq çoroğlu yetişdirə bilərmi? Az da olsa milli qəhrəmanınız varsa, məsələn, Sasunlu Davud, o da təmiz qanlı erməni deildir. Vəli Xuluflu bu əffalatı dostlarına çatdırır ki, Kanonyan mənə belə dedi. Bu hadisədən 4 gün sonra professor Xuluflu tutuldu və xalq düşməni elan edildi. Zəngin arxivini isə Dövlət Təhlükəsizlik Komitəsinin işçiləri apardılar. Bundan sonra Ermənlər zəyif də olsa çoroğlu dastanını yaratdılar. 1893-cü ildə Erməni yazısı Qostanyan yazmışdır. Bizim aşıqların Erməni dilində şeirlə müşayyət olunan dastanları yoxdur. Hamısı yalnız türk dilindədir. 1937-ci ildə Tarverdyan yazır. Erməni aşıqlarından topladığım şeirlərin xeyl hissəsi Azərbaycan dilində idi. Yazılanlardan görünür ki, Ermənilər başqa xalqların mənəvi sərvətlərini oğurlayıb özlərinə dastan yaratmaq arzusunda olublar. 19-cu əsrdə yaşayan məşhur fransız tarixçi alimi Baron de Bayi Katolikosun paytaxtı Etməzdinə dəvət edirlər ki, burada Ermənilərin yaratdığı çox qədim maddi mədəniyyət nümunələri var. De Bayi qızıl çaşalara, taclara və toxuma materiallara baxıb Açıqça deyib ki, bunlar 18-ci əsr rokoko stilinə aid bəzək üslubudur. Qədim mədəniyyət abidəsi deyildir. Bundan sonra qədimliyi ilə öyünən və rusça çapollan Erməni qəzetləri nüfuzdan düşürlər. Ermənlilər qədim gürcü daşlarının üzərindəki yazıları qoparıb yerinə Erməni hieroglifləri yapışdırıb fransız ə, Fransa tarixçisi Kutulini dəvət edirlər ki, burada qədim Erməni maddi mədəniyyət abidələri var. Alim də daşların şəklini çəkib Fransa'da məqalə çap etdirir ki, Ermənilər qədim mədəniyyətə, tarixə malik xalqdır. Məqalədən 6 ay sonra xəbər tutan gürcülər Kutulindən soruşurlar ki, sən bu fakları haradan götürmüsən? O da etiraf edir ki, onu aldadadan özünü gürcü kimi təqdim edən Erməni Mışraq qəzetinin redaktoru Arsuronidir. Cədəbəyin İvanovka kəndində Alban kilsəsi var. Ruslar bura meçetka, məscid yeri deyirlər. 1960-cı ildə bu alban kilsəsinin üstündəki xaça baxmışdım. 1986-cı ildə xaça yenidən baxarkən gördüm ki, ermənlər xaçın ucunu əyib, daş baltası və turşu ilə işləyiblər. Sanki qədim erməni xaçıdır. Ermənilərdən soruşanda, buralarda nə gəzirsiniz? deyirdilər ki, akademik Viktor Ambarsumyanın göstərişi ilə Zaq Qafqaziyanın tarixini öyrənirik. 1967-ci ildə Praqada keçirilən beynəlxalq simpoziumda professor Ayvazyan və Mıqırtitsyan Azərbaycanlılar yaşayan Zəngibasarın indiki Massis Zeyvək kəndindən tapdıqları metal pulların yazılarının bəzi yerlərini qoparıb Erməni Heroqlifinə oxşadaraq bəyan etmişdilər ki, pul üzərindəki yazılar Ermənlərin 2000 il əvvəldən burada yaşadıqlarını sübut edir. Həmin sikkələrə baxan professor Boris Borisovich Piotrovski götürür ki, puldakı yazılara toxunulub, qədim erməni hərflərinə oxşadılıb. Qafqaziyə xalqlarının tarixini, mədəniyyətini yaxşı bilən, bu sahədə onlarla məqalə və kitab yazan Piotrovski Ayvazyanı ciddi tənqid edir ki, faktları təhrif edirsiniz. Alimlərə səyf informasiya verirsiniz. Bu pulları Leninqrad və İravanda numizmatika idarəsində düzgün oxutdurduqdan sonra məqalə yazacağam. Professor Ayvazyan İravanaq haidən ki məhfalatı Ermənistanın Elmlər Akademiyasının prezidenti Ambarsumyana danışır ki, tarixi yalanı Pietrovski altüst etdi, yeni məqalələrlə çıxış edəcək. Hansı yolla olursa olsun qarşısını almaq lazımdır. Bundan sonra Ambarsumyan professor Piotrovskiyə zəng gedərək məzmunlu elmi çıxışlarına görə təşəkkür edir və bildirir ki, sizi akademiyamıza akademik seçəcəyi. Beləliklə 6 aydan sonra 1968-ci ildə Ermənlər İlç qeyri-erməni Piotrovskini akademik seçdilər. Pullar isə akademik Piotrovskinin dediyinə və yazdığılarına görə Ata bəylər dövlətinin 11-ci əsr pulları idi. Böyük alim dedi ki, bundan sonra bir qədər susdum, çünki bu seçim SSR Elmlər Akademiyasının həqiqi üzvlüyünə böyük təkan idi. Nəhayət 1970-ci ildə mən SSR Elmlər Akademiyasına akademik seçildim. Erməni alimlərinin açıq saxtakarlığı azalmadığı üçün yenidən 1971-ci ildə böyük tənqidi məqalə ilə Doklada Akademi Nauk Arm SSR Obshchestvo Nauki Saxta Erməni alimlərini ciddi tənqid etdim, günahkar olduqları üçün də cavab da vermədilər. Göründüyü kimi Erməni saxtakarlığının sayı hesabı yoxdur. Məşhur Alman səyyahı Alfred Kerteni'nin 120 il bundan qabaq yazdığı Anadolu keşiklər əsəri bu gün üçün necə də müasirdir. Türkiyəni qarış-qarış gəzən bu səyyah yazır: "Kim bu yerlərdə olubsa, Türklə təmas qorub, işbirliyi yaradıbsa, Türklərə hörmət və sevgi bəsləyəcək, Yunanları bir qədər aşağı səviyyədə tutacaq, Ermənilərə isə nifrət edəcək və bu atalar sözünə inanacaqdır ki, bir Yunan 2 Yahudini aldadar, bir Erməni isə 2 Yunanı aldadar. Anadolu'da sizi aldadıblarsa, deməli siz Erməni ilə rastlaşıbsınız. Yazıcı səyyah Orad olan xarici biznesmenin sözünü xatırladır. Türklə işbirliyi yaratmaq istəyirsənsə verdiği söz kifayətdir. Müqavilə bağlamağa ehtiyac yoxdur. Yunanla müqavilə lazımdır və faydalıdır. Ermənilərlə yazılı müqavilənin də faydası yoxdur. Yalanla qarşılaşacaqsan, münaqişəyə düşəcəksən və əsəbiləşəcəksən. İndi 2 ay bundan qabaq türklərlə ermənlər İsveçrənin Zürix şəhərində abşın, Rusiyanın, İsveçrənin xarici işlər nazirlərinin şahidliyi ilə Edvard Nalbanyanla Əhməd Davud oğlu müqavilə bağladılar ki, bir-birinə ərazi iddiaları yoxdur. Yollar açılacaq. İki ölkə arasında Qarabağdan Erməni qoşunları çıxdıqdan sonra qarşılıqlı əlaqə genişlənəcəkdir. İndi Ermənilər protokola özlərinə sərf edən bir bənd də əlavə ediblər. Halbu ki, imzalanmış sənəddə elə şey yoxdur. Protokolun sürəti sür ixtdadır. Alfred Kertə necə də düzgün yazıb Erməni ilə müqavilə bağlasan, yalana rast gələcəksən, intriqaya düşəcəksən. Rusiyalı Olga Sturova kitabında: "Əgər yuxuda Erməni görürsünüzsə, çox ehtiyatlı olun. Sizi ya aldadacaqlar, ya da sizə xəyanət edəcəklər. Aydın olur ki, nəinki həyatda qarşılaşmaq, hətta bu rəzil xalqı yuxuda görmək də təhlükəlidir. Ermənlərin saxta, xəyanətçər olduğunu yaxşı bilən Öz şairləri Yeghishe şey Tsarens demişdir: "Mənim xalqımın övladları ana bətnində ikən saxtakarlıq və xəyanət öyrənirlər." Şair bu həqiqətləri tez-tez təkrarladığı üçün Ermənilər onu 1937-ci ildə 40 yaşında öldürdülər. Adını da qoydular ki, mürtəci simvolizm ədəbi cərəyanına qoşulubdur. Daha bir erməni şairi Khatsatur Abovyan Ermənistanın yaraları əsərinin ilkin variantında yazırdı ki, ermənlərin başına gələn fəlakətlər onların ziyalılarının satqınlığının və səy fərakətlərinin nəticəsidir. 1848-ci ildə onu 43 yaşında öldürüb meydanın naməlum yerə tulladılar. Geniş tarixi məlumatlara malik olan şairə aşağıdakı erməni satqınlıqları yəqin ki məlum idi. 1701-ci ilin iyunun 30-unda Erməni din xadimləri və tacirləri əvvəlcə Avstriya imperatoruna, sonra isə Rus çarı I Pyotr-a müraciət etdilər ki, gəlin xristianlara düşmən mövqeydə olan müsəlman Persiyanı, yəni İranı bələdçiliyimizlə, köməyimizlə dağda yerində həmişəlik sizə sadiq olan Erməni Xristian dövləti yaradaq. Yazılı məlumatlara əsasən No məlum cənab Ezov soyadlı bir nəfər Böyük Piotrun Erməni xalqına münasibəti kitabında yazıb ki, Erməni İsrail Ori yaxud Aorio onunla əlaqəyə girərək Persiyanı dağıtmaq planı haqqında danışır. Tsar planı bəyənilir və qərarə alır ki, İsveçlərlə müharibə qurtardıqdan sonra Xəzər dənizi ətrafında Ermənlər üçün dövlət yaradılsın. 1724-cü ildən başlayaraq 1-ci Piotrun əmri ilə Rusiya ərazisinə və Azərbaycanə az-az ermənilər köçürülməyə başlandı. 1794-cü ildə milliyyətcə erməni olan gürcü məlikləri Məznun və Abo İran şahı Ağaməhəmməd xana casusluq və bələdçilik edərək Tiflisi müharibəyə cəlb edirlər. Bu faktı öz gündəliyində yazan və deyən türk generalı milliyyətcə erməni olan Kişmişov olmuşdur. 1796-cı ildə ermənlərin satqınlığı və bələdçiliyi ilə general Valerian Zubov hücuma hücumla Azərbaycan torpağı Dəmir Qapı dərbəndi ələ keçirir. Dərhal Erməni keşişi Yosif bütün Qafqaziyadakı ermənlərə, xüsusilə Qarabağ ermənlərinə yazılı şəkildə müraciət edir ki, Rus ordusu Persiyaya daxil oldu. Onlara hər cür kömək edin. Sizin müsəlman zülmündən xilas edəcəklər. 1803-cü ilin yanvarında Mayor Lazarov General Pavesyanov rapportunda deyir ki, rus əsgərləri İki Gəncə Ermənisini tutmuşdular. Onlar dedilər ki, Gəncə Erməniləri sizin gəlişinizi səbirsizliklə gözləyirlər. Sizə hər cür kömək edəcəklər. 1 il sonra Syanov Ermənilərin bələdçiliyi ilə Gəncəni işğal etdi. Bu müharibədə 1560 Azərbaycanlı Həlaç oldu. 17224 nəfər isə əsirdüşdü. Qeyri-bərabər döyüşdə Cavadxan və oğlu Hüseynquluxan həlaç oldular. Gəncənin adı Siyanovun təklifi ilə I Aleksandrın arvadı Elizavetanın şərəfinə Elizavetpol adlandırıldı. I Dünya müharibəsi dövründə Andranik Uzunyan Türkiyənin ciddi hərbi sirlərini İngilis kəşfiyyatına şəxsən verərkən tutuldu. Bu böyük satqınlığa görə türk xərbitsisi onun qulağının bir nikəsidir. Yazılanlardan göründüyü kimi, satqınlıq bu xalqın qanındadır. Velisko kitabında yazır ki, ermənlər təşkə qonşu xalqlara qarşı deyil, öz xalqına qarşı daha çox qəddardırlar. Belə olmasaydı, İstedadlı Charensi Abovyanı cavan öldürərdilərmi? 1999-cu ildə 7 siyasi rəhbəri Dəmirçiyan, Sarksyan və Sara Gülləbaran edərdilərmi? Qəssab Qriqaryan balta ilə 6 ermənnini doğrayıb öldürərdi mi? 1915-ci ilin mayın 6-sı 8-də Türkiyənin Van şəhərində və ətraf kəndlərində Daşnaq sütunun başçıları olan Aram və Varelin rəhbərliyi ilə 4 gündə ermənlər 3400 nəfər müsəlmanı qətillə yetirmişlər. Məqsədləri Vanda etnik təmizləmə, erməni şəhəri və ya dövləti yaratmaq idi. Dərhal ermənilər dünyaya informasiya yaydılar ki, Vanda türklər tərəfindən kütləvi erməni qırğını oldu. Bu hadisələri gözü ilə görən rus diplomatı general Mayevski yazırdı: "Mən Vanda yal ə, yalandan yayılan erməni qırğınının fəciəsinin əksini türklərin kütləvi qırğını gördüm." Ermənilər satqınlıqda xüsusi ilə hiyləgərlişdə bütün xalqlardan fərqlənirlər. Fransız yazçısı Aleksandr Dyumə Qafqaz səfəri kitabında yazır ki, Ləzgilər Şilda kəndinin başçısı Dodayevin evinə hücum edirlər. Bu adamın Yefrem Sukyavoz adlı bir erməni katibi varmış. Döüşün şiddətli vaxtında erməni özünü ölüliyə vurur. Ləzgilərdən biri ona eləşir. Əvvəlcə onun sol qolunu kəsib götürür. Sonra saq onu da kəsir. Sonralar məlum olur ki, Erməni saqmış, belə hiyləgərlişlə saq alır. Abş tarixçisi Maqart kitabında yazır ki, 20-ci əsrin əvvəllərində Ermənilərlə Türklər arasında gedən müharibələrdə 2.5 milyon müsəlman həlak oldu. İndi Ermənilər saxtakarlıqla Türklərdən olmayan soyqırımı tanımağı tələb edirlər. Arxasınca isə ərazi və təzminat tələb edəcəklər. 1905-ci ilin noyabrın 21-də erməni daşnaqları hücum edərək Tiflisdə minlərlə gürcünü məhv edib, şəhərin 4 məhəlləsini boşaltdılar ki, burada ermənilər yaşayacaqlar. Bu hadisədən bir gün sonra rusca, fransızca Tiflisdə erməni qırğının məqalələri çap olundu. Bu vəhşiliyi, vandalizmi və saxtakarlığı görən eşidən gürcü zialıları, xüsusilə İliya Chavchavadze yazırdı ki, Erməni cəlladları bizim fiziki və mənəvi varlığımızı məhv edərək yerimizdə öz xoşbəxt həyatlarını qurmaq istəyirlər. Bizə isə qazılmış qəbir yeri göstərirlər. Dəqiq bilməliyik ki, başımıza haradan daş tökülür, qara qarqa harada qarıldayır. Bu zalım, daşqəlbli cəlladları, təlxəkçiləri, hoqqabazları yerinə oturtmalıyıq. Artıq ayağa qalxıb ciddi şəkildə əks tədbir görməliyik. Rus naziri Pleve 1903-cü ilin iyunun 12-sində Erməni Qriqaryan kilsəsində silah tapıldığı üçün əmr verdi ki, kilsənin əmlağı müsadirə olunsun. Bu əmr Erməni millətçiləri arasında ictimai-siyasi partlayışa səbəb oldu. İndiyənədək Türk ərazisində terrorçuluqla məşğul olan Erməni kilsəsi və bütün siyasi partiyalar Hınçaq, Droşaq, Armenakhan Daşnakusun öz terror fəaliyyəti dairələrini bütövlükdə Rusiyaya yönətlədilər. Erməni terroru bütün Rusiyanı bürüdü. Yüksək rütbəli rus sabitləri, nazirləri, dövlət məmurları həlak oldular. Onların törətdikləri dəhşətlər çar hakimiyyətini vahiməyə salmışdı. Bu hadisələrdən dəhşətə gələn Qafqaz zanişini Grigoriy Golitsyn yazırdı. Məndən olsa Qafqazda cəmi bir kişi və bir qadın olmaqla İki erməni saxlardım. Onlardan müqəvvə düzəldib Qafqaz muzeyinə qoyardım ki, gələcək nəsillər vaxtilə Qafqazda yaşayan ermənilərin necə xalq olduğunu bilsinlər. Eyni sözləri vaxtilə Əmir Teymur da demişdir. Bu xəyanətçər, saxtaçər, satqın xalqı məhv etmək yaxşı olardı. Amma gələcək nəsil deyər ki, Topal Teymur gözəl bir xalqı məhv etdi. 1919-cu ildə İngilis jurnalisti Liddell Qafqaziyanı gəzib tanış olduqdan sonra Daşnaqsütün haqqında yazırdı. Bu terrorçu təşkilat 10 illərdir ki, ermənləri qızışdırıb müsəlmanların üzərinə qaldırmaqla məşğuldur. Bunun əvəzində layiqli cəza aldıqdan sonra dərhal bu hadisəni bütün dünyaya yayırdılar ki, qoymayın vəhşi müsəlman yazıx xristiyan ermənnini öldürdü. O yazırdı Hər öldürülən erməni daşınaq üçün çox qiymətli materialdır. Bu hadisədən lazımi qaydada istifadə etmək yalan daşınaq təbliğatına çox xeyir gətirərdi. Daşınaqlar belə fəaliyyətlərini 70 il sonra Sumqayıtda davam etdirdilər. Onlar Eduard Robertovits Griqaryana onunla bərabər cinayətdə 2 erməninin də adı çəkilirdi. Onlar gizlədilib, küllü miqdarda pul və krunka Dağlıq Qarabağ-a Erməni yardımı təşkilatı pul köçürməyən ermənlərin adlarını və ünvanını verərək onu xüsusi hazırladılar. İstintaq zamanı müəyyən olundu ki, Edvard 6 ermənnini baltayla öldürüb, 8 ermənnini isə ağır yaralayıblar. 16 yaşlı Meclumyanı zorlayıbdır. Qız onu zorlayan Edvardı şəkildə göstərir. Digər şəkildə Edvardın baltaladığı Petrasyan ağır xəstə halında Eduarda göstərir. Görəsən Eduarda pulu və krumpa pul keçirməyən ermənlərin adlarını, ünvanını kim vermişdir? Niyə rus müstəntiqləri bu suallara cavab vermədilər? Hələ 1961-ci ilin may ayında Xrushov İravanda olanda Ermənistanın Elmlər Akademiyasının prezidenti Ambarsumyan Dağlıq Qarabağın Ermənistanla birləşməsinə icazə versəniz, sizin adınız Ermənistanın tarixinə şərəflə yazılacaqdır deyəndə Xruşov narazılıqla bildirdi ki, sarsaxlama bu mümkün deyildi. Sonra Ambarsumyan dedi ki, qədim erməni torpağı Ərdahan və Qarsı Türkiyədən alıb Ermənistana versəniz, biz SSRiyə daha çox xeyir verərik. Göyçənin Tərlanı kitabı, Bakı 2005-ci il, səhifə 215. Nəhayət 1963-cü ildə SSRi Ali Sovetinin sədri Mikoyan Xrushov dedi ki, sizin əmrinizlə Kırımın Ukraynaya verilməsi bu vilayətin intensiv inkişafına səbəb oldu. Buna bənzər əmrlə Ermənistanın balası olan Dağlıq Qarabağı Ermənistana birləşdirsək, bu onun inkişafına səbəb olar. Xrushov problemlə tanış olduğu üçün dərhal deyib: "Mən 12 min hərbi yük maşınını ayıraram. Bir günə balası anası ilə görüşər. Bununla da söz söhbətə son qoyulur." Ondan sonra Hiləgər Mikoyan Qarabağ haqqında ölənədək söhbət açmadı. 1987-88-ci illərdə Dağlıq Qarabağla əlaqədar söz-söhbət gəzirdi ki, Moskva Qarabağı Azərbaycandan qoparırmı, Ermənlilərə vermək istəyir. 1988-ci ilin fevralın 19-unda saat 9:30-da metronun Bakı Soveti stansiyasının yaxınlığında idim. Gördüm ki, 500.000 nəfər tələbə Qarabağ, Qarabağ deyərək qışqıra-qışqıra gedirlər. Onda çox narahat oldum ki, Qarabağı Azərbaycandan göçə və Zəngəzur kimi qorparmaq istəyirlər. Bu hadisədən bir həftə sonra fevralın 27-sində saat 19:00 radələrində gördüm. Sumqayıtda 17-ci mikrorayon tərəfdən 150-200 nəfərlik dəstə Qarabağ bizimdir. Ermənlərə ölüm deyə deyə gəlir. Tez qabaqlarına yüyüb soruşdum ki, məqsədiniz nədir? Sizi istiqamətləndirən rəhbəriniz, başçınız varmı? Bura rus əsgərləri ilə doludur. Ehtiyatlı olun, sizi öldürərlər. Onlardan biri dedi ki, 3 aydır Ermənistandan qovulmuşuq. Ehtiyac içində dolanırıq. Sağ olsun başçımız paşa, yəni Eduard Qriqaryan özünü paşa kimi tanıtmışdı. Hərəmizə 50 manat verdi, yenə də verəcək. Özü o qabaqda gedən oğlandır. Tez qabağa gedib paşaya salam verib soruşdum ki, nə etmək istəyirsiniz? Planınız necədir? O dedi, Qaraqabax bizimdir. Ermənlərə ölüm. Tez də üzünü göstərmədən məndən aralandı. O vaxtlar Sumqayıtda 12 min rus əsgəri var idi. Görəsən gözlərinin qabağında baş verən bu qırığına niyə müdaxilə etmədilər? Böyük vətənpərvər ziyaalımız Anar Razayev Moskvada müsahibədə bu sualı Qarbaçova verdi. O dedi ki, "Doğrudan da Sumqayıtda 11600 əsgər var idi. Onlar niyə ixtişaşın qarşısını almadılar?" Suala sualla cavab verdi. Deməli, daşnaqların bu plandan onun xəbəri var imiş. Ermənlər əvvəlcə Sumqayıt hadisələrindən çox sevindilər ki, indi dünyada Azərbaycanlıların adam yeyən vəhşi obrazını asan yaradıb Qarabağı rahat qoparacağı, amma Qriqaryanı hadisələrdən ayıra bilmədikləri üçün sonralar planlarının boşa çıxdığına hiss etdilər. Onların planı üzrə fevralın 29-da saat 13:00-da müəyyən olmuş yerdən Qriqaryan götürülüb, İravana aparılmalı idi. Sumqayıt hadisələrində bir erməni öldürən Əhməd Əhmədova güllələnmə 6 erməni öldürən, 8-ni ağır yaralayan, 2 az yaşlı erməni qızını zorlayan Edoard Griqaryana isə 12 il iş verib özünü də İrəvana göndərdilər. Yəqin ki, milli qəhrəman elədilər. Azərbaycanların adam yeyən vəhşi obrazını İsveç foto-reportyoru Artaş Şes Gabrielyan yaydı. O Sumqayıt hadisələrindən 3 gün qabaq fevralın 25-indən Sumqayıtda idi. Görəsən o haradan bilirdi ki, Sumqayıtda erməni qırğını olacaq. Yazısı Məqsud İbrahimbəyov, Yuri Pompev, Krovavi Omud Karabax, 1992, səhifə 63. Deyir ki, İsveçdə televizora baxırdım. Gördüm ki, Gabrielyan dəhşətli kadrlar göstərdi. Sumqayıtda erməni Mişanın dostları, onun və arvadının başını kəsdilər. Sonra 20-30 Azərbaycanlı Onun qızını zorlayıb daha sonra qızın başını kəsib kebab bişirdilər, yedilər. Şok halına düşdüm. Bu nə səhnə idi? Məgər mənim xalqım belədir? Bu nə saxta yalan idi? Dərhal tanıdığım İsveçlilərin münasibəti dəyişdi. Mənə düşmən kimi baxdılar. 1988-ci ilin dekabrında Yelena Alikxanyanın əri Akademik Sakharov yalandan radio ilə dünyaya yaydı ki, Yeni Azərbaycanlılar yazıq erməniləri qırırlar. İndi də Kirovabadda 193 erməni öldürdülər. 187-sini isə ağır yaraladılar. Halbuki cəmi 8 adam öldürülmüşdü. 3 Azərbaycanlı, 2 erməni, 3 əsgər, biri rus, biri ukraynalı, biri Belarus İbrahimbəyov soruşdu ki, Andrey Dmitriyevic, sizdə dəqiq məlumat var ki, Kirovabadda cəmi 8 adam öldürülüb. Niye Azərbaycanlılar haqqında dünyaya yalan yaydınız? O dedi ki, səyf etdim. Rəqəmlərlə çox ehtiyatlı olmaq lazımdı. Siz sizə bu məlumatı kim verdi? Suallamaq akademik cavab vermədi. Əlbəttə ki, bu məlumatı cəvan arvadı Yelena Alixanyan vermişdi. İsrail jurnalisti Robert David milliyyətcə yəhudü olan Zaharovun Dağlıq Qarabağ separatçılarını haqsız dəstəkləməsini Onun qanlı səyfi adlandırılırdı. Onun nüfuzdan salan yalan danışmağa məcbur edən, onun üzərində ağalıq edən, onu idarə edən arvadı Yelena Boner Alixyanidi. 1916-cı ildə Erməni İxanyan yazır ki, ermənlərin həqiqi vətəni Rusiya sərhədlərindən çox uzaqda Mesopotamiya olmuşdur. Oradan ermənləri narazılığa görə Türkiyəyə və İrana köçürüblər. Bir neçə əsrdən sonra ermənliləri satqınlıqlarına görə şimali Azərbaycanə, Gürcüstanə köçürdülər. Azərbaycan xalqı öz torpaqlarına ermənlərə verərək onları təqibdən və ölümdən xilas etdi. Onun yazdığına görə Dağlıq Qarabağ ermənlərinin bir hissəsi azərbaycanlılar kimi albanların törəməsidir. Bir hissəsi isə İrandan köçüb gəlmədir. 1978-ci ildə İrandan köçüb gələnlərin 150 illiyinə həsr olunmuş Belə AB-də də var idi. Professor Velitsko yazır ki, müxtəlif əsrlərdə müxtəlif xalqlar ermənlər haqqında pis fikirdədirlər. Bu da onların öz əməllərinin nəticəsidir. Ruslar onları Azərbaycanə köçürərkən bizə qonşu etdilər. Daha başqa əlacımız da yoxdur. Sakitcə qonşuluq etməliyik, amma hər an yadda saxlamalıyıq ki, çox təhlükəli gürzə ilə danışırıq. Nə qədər sçantt tu versən də səni sancacaq Ona görə çox ehtiyatlı və tədbirli olmalıyıq. Biz əlbəttə gözü açıq olsaq, onlar burada da bənd olmayacaqlar. Ola bilsin ki, köçüb özlərinə başqa yerdə vətən axtardılar. Dünyanın aparıcı dövlətləri, AB, Rusiya, Fransa və s.ə. gözləri qarşısında baş verən Xocalı soyqırımını nə gördülər, nə də xatırlayırlar. Amma 1915-ci ildə olmayan erməni soyqırımını türkiyənin boynuna qoymaqla ermənləri gücləndirmək istəyirlər. Ermənləri qudurdan da budur. Həsən Həsənov, Sumqayıt Dövlət Universitetinin dosenti, Xalq Qəzeti, 2010-ci il, 28 fevral. Dəyərlilər izləyicilər, bir videonun da sonuna gəldik. Bizi diqqətlə və sona qədər izlədiyiniz üçün hər birinizə təşəkkür edirik. Yaşasın Azərbaycan xalqı.